Vaxtınız xeyir, əziz tamaşaçılar. İki sahili internet televiziyasının efirində xoş gördük hər birinizi. Efirdə siyasi baxış verilişi də hər zaman olduğu kimi bugün də günün aktual və siyasi mövzuları ilə qarşınızdayıq. Təbii ki, studiyamıza qonaq dəvət etmişik. Studiyamızın bugünkü qonağı Milli Məclisin deputatı Jalə Əliyevadır. Jalə xanım, xoş gəlmisiniz. Təşəkkür edirəm. Xoş gördük sizi studiyamızda. Xoş gördüyünüz olsun. Çox sağ olun dəvətə görə. Jalə xanım, istərdim ilk olaraq müsahibəmizi ölkəmizdə həyata keçirilən islahatlardan başlayaq. Bilirsiniz ki, ilin əvvəlindən etibarən ölkəmizdə bütün sahələrdə islahatlar həyata keçirildi və ölkə başçısı İlham Əliyev tərəfindən bir çox fərman və sərəncamlar imzalandı. Bu barədə sizin fikirlərinizi öyrənmək istərdik. Cənab Prezident, Prezident kürsüsünə qalxdığı ilə ilk gündən etibarən, 2003-cü ilin oktyabr ayından etibarən verdiyi vədlərə, vətəndaşları qarşısında verdiyi sözlərə çox qısa bir müddətdə əməl etdiyini sübut edən hər bir ölkə vətəndaşının prezidenti olduğunu və yaxşı prezident olduğunu öz əməlləri ilə, öz işi ilə, öz fəaliyyəti ilə sübut etdi. Və ötən 16 il sözün əsl mənasında Azərbaycanın kosmik bir sürətlə, astronomik bir sürətlə inkişafı mərhələsi kimi yəqin ki, sadəcə Azərbaycanın yeni tarixinə deyil, dünyanın da həm də yeni tarixinə daxil oldu. Azərbaycan bu ötən 16 il ərzində bölgənin və dünyanın ən nüfuzlu ölkələri səviyyəsinə gəlib çıxa bildi. Və Azərbaycanla artıq, belə deyim ki, həm siyasi, həm iqtisadi partnyorluq etmək istəyən, əməkdaşlıq etmək istəyən ölkələrin sayı hədsiz hesabsızdır. Çünki bu ölkələr qarşılarında bir stabil, əmin aman, gələcəyi təmin olunmuş əsaslar üzərində qurulmuş bir ölkə görürlər. Dövlətçilik prinsipləri əsasında işləyən bir ölkə, bir dövlət görürlər. Qarşılarında vətəndaşının belə deyim ki, hüquqlarına hörmətlə yanaşan, vətəndaşının qayğısını çəkən, onu himayə edən bir dövlət görürlər qarşılarında bugün həm bölgə, həm də dünya ölkələri. Və əlbəttə ki, indi sizin sözünüzə qüvvət, ona gəlirəm ki, bu ötən 16 il ərzində hər addım və addım həyata keçirilən bütün addımların, bütün islahatların, bütün belə deyək ki, layihələrin arxasında hər bir zaman insan amili olub, insan faktoru olub və bunu cənab prezidentin özü də dəfələrlə qeyd edib ki, biz nə ediriksə edək, insanımız üçün edirik. İnsanımızın sadəcə bugünü deyil, gələcəyi üçün edirik. Mən onun dilindən çıxmış çox dəyərli sitatlardan birini mən tamaşaçılarımıza çatdırmaq istəyərdim, bir daha təkrarlamaq istəyərdim. Cənab Prezident deyir ki, bizim üçün Azərbaycan vətəndaşlarının rifahı, onların dolanışığı başlıca vəzifədir. Və bu illər ərzində həqiqətən də görülən bütün işlər həm Azərbaycanın dünyadakı nüfuzunun artmasına, yüksəlməsinə xidmət edib, eyni zamanda da Azərbaycan insanının daha yaxşı yaşamasına, daha təmin olmuş gələcəyinə xidmət edib və konkret olaraq güclü Azərbaycana xidmət edib atılan bütün addımlar. Və xüsusilə də sizin də vurguladığınız kimi 2019-cu ili artıq başa vurmaqda olan ili əgər xarakterizə ediriksə, 2019-cu il haqqında artıq keçmiş bir neçə gündən sonra keçmiş olacaq bizim üçün il haqqında danışıqsa, əlbəttə ki, bu il Azərbaycanın tarixinə İnqilabi sosial islahatlar ilə kimi daxil oldu. Və bu sosial islahatlar Azərbaycan xalqının bütün təbəqələrini, belə deyim ki, ehtiva etdi, əhatə etdi. Bugün bir ailə göstərin, bir təbəqə göstərin ki, o bu sosial islahatlardan, irəliyə atılan addımlardan bəhrələnməmiş olsun. İstər gənclərimiz, istər yaşlılarımız, pensiya, təqaüd yaşına çatanlarımız, istər müxtəlif təbəqələr, müəllimlər, həkimlər, əmək veteranları, müharibə əlilləri, Əfqanistan veteranları, şəhid ailələri, magistraturada oxuyanlar, doktorantlar, aspirantlar. Yəni, o qədər məfhum genişdir ki, belə olan halda bir mənalı olaraq demək olur ki, belə çıxır ki, əhalinin bütün təbəqələri bu
sosial layihələrdən pay almış oldular. Və bu sosial layihələr əlbəttə ki, birinci növbədə minimum əmək haqlarının artırılması ilə bağlı oldu, pensiyaların artırılması ilə bağlı oldu, maaşların artırılması ilə bağlı oldu, təqaüdlərin artırılması ilə bağlı oldu, kreditlərin bağışlanması ilə bağlı oldu, bilirsiniz. Bütün bunların arxasında əlbəttə ki, böyük bir belə deyim ki, dövlət büdcəsi dayanır. Bunlar necə deyim, gəlişi gözəl sözlər deyil, imzaladı və bu imzanın altında bilirsiniz mi, düşünülmüş bir siyasət dayanır, düşünülmüş iqtisadi siyasət dayanır, sosial siyasət dayanır və əlbəttə ki, ölkənin büdcəsi buna imkan verməlidir, xəzinə buna imkan verməlidir və bütün bunları qaydalı bir şəkildə həyata keçirtmək və büdcəni, belə deyim ki, sarsıtmadan, axı bilirsiniz ki, hər birimiz bilir ki, Azərbaycan 30 ildən çoxdur ki, mənfur bir düşmənlə mübarizə aparır və bizim ordumuzun güclü olması üçün, bizim hər an əskərimizin ayıq-sayıq olması üçün büdcəmizdən çox böyük vəsaitlər ayrılır hər il və biz müharibə şəraitində yaşaya-yaşaya bu nailiyyətləri əldə edə bilmişik və biz bugün sosial islahatlardan danışırıqsa, sadəcə deyək ki, maaş artımından getmir burada söhbət, sadəcə təqaüd artımından getmir söhbət, özünə məşğulluq proqramları həyata keçirildi, dost proqramı həyata keçirildi, artıq bütün dünyada məşhur bir brendə çevrilən asan xidmət yaradıldı, işsizlikdən sığorta, baxın, bu yeni qəbul elədik, biz işsizlikdən sığorta qanunu qəbul edildi ki, bunun üçün də böyük bir büdcəyə ehtiyac var, dost xidmətində böyük bir büdcəyə ehtiyac var, özünə məşğulluqda dövlət öz vətəndaşına stimul verdi ki, öz kiçik təsərrüfatını yarada bilsin, öz biznesini yarada bilsin, qura bilsin və gəlirəm tibbi sığortaya ki, bu da bilirsiniz, bir əhalinin qorunması üçün, əhalinin sağlamlığının qorunması və gələcəyinin daha sağlam genofondlar üzərində qurulması üçün çox əhəmiyyətli bir addım idi ki, bu da atıldı bizim ölkəmizə və bütün bunlar bir ildə baş verdi. Təsəvvür edirsiniz mi, sözün əsl mənasında bu prezidentimizin də dediyi kimi böyük islahatlar paketi idi ki, biz bunları gördük hər birini və həyat davam edir, islahatlar davam edir. Biz əminik ki, hər gələn il bu ilkindən Azərbaycanımız üçün daha gözəl, daha firavan olacaq. Jali xanım, ölkəmiz beynəlxalq reyting cədvəllərində öncül sıralardadır artıq. Bilirsiniz ki, son günlərdə nüfuzlu Pensilvaniya Universitetinin analitikləri tərəfindən tərtib olunan reytingdə 45-ci yerdə qərar veribdir. Bax, buna münasibətinizi öyrənmək istəyirəm. Bu da çox sevindirici bir, əlbəttə ki, xəbərdir bizim üçün bu ilin sonlarına doğru aldığımız. Və ona deyim ki, bu ilk belə bir, belə deyim ki, sevinici xəbər deyil, ilk qələbəmiz deyil. Azərbaycan hər bir zaman nüfuzlu, mən xüsusi vurğulamaq istəyirəm, nüfuzlu, dünyada tanınan, qəbul edilən və sağlam deməli, rəylər verə bilən bütün beynəlxalq təşkilatların və onların ayrı-ayrı qurumlarının reyting cədvəlində hər bir zaman yüksək pillələrdə qərarlaşmağı bacarıb bu illər ərzində. Qaldı ki, indi heç mən bu söhbətlərə heç dönmək istəmirəm. Qaldı ki, o gəlişi gözəl, qaldı ki, heç kimə məlum olmayan hansısa qurumlar, hansısa təşkilatların zaman-zaman Azərbaycana yağdırdığı qara yaxmalar, böhtanlar, sapı özümüzdən olan baltalar, bu bütün dövrlərdə olub var və olacaq da, bu başqa cür mümkün deyil. Çünki o bir, belə deyim də, irəliyə gedəni görə bilməmək, önünü kəsmək duyğuları və bölgədə daha inkişaf etmiş, daha yaxşı, daha stabil bir ölkəni görmək istəməmək əlbəttə ki, duyğularından yaranır. Amma nə gözəl, nə sevindirici, nə xoşbəxt bizə ki, bizim bugünkü inkişafımızı, bizim bugünkü mövqeyimizi, yüksələn xətlə irəlilədiyimizi görən təşkilatlar Azərbaycanın həqiqi qiymətini verir və bugün biz bu nüfuzlu təşkilatın reyting cədvəlində bu günlərdə 45-ci yerdə qərar tutmağımız əslində həqiqətən də ölkəmizdə böyük quruculuq işlərinin getdiyini, ölkəmizdə stabilliyi mövcud olduğunu, ölkəmizdə insan hüquqlarına, insan azadlıqlarına hörmət edildiyinin böyük bir nümunəsidir və belə deyim ki, güzgüsüdür, aynasıdır və bu o deməkdir ki, sözün əsl mənası bugün bölgədə, dünyada
bir abidə ucalır, bir Azərbaycan abidəsi ucalır və bu Azərbaycan abidəsi artıq sadəcə öz ölkəmizdə deyil, artıq sadəcə öz sərhədlərimizdə deyil, sərhədlərimizdən çox-çox kənarda, okeanın o biri tayında da bu abidə görünməyə başlayır və görünür. Əlbəttə ki, biz bununla qürur duyuruq, əlbəttə ki, bunun üçün dövlətimizə borcluyuq, dövlət başçımıza borcluyuq və bütün vətəndaşlarımız əlbəttə ki, bu xəbərlərdən böyük bir sevinç hissi keçirirlər. Rəla xanım, bugün ölkəmizdə ölkə başçısı İlham Əliyev tərəfindən gəncləşmə siyasəti, kadr islahatları həyata keçirilir. İxtisaslı vətənpərvər gənclər vəzifələrə təyin olunurlar. Bütün bunlar gənclərə olan etimadın bariz nümunəsidir. Bu haqda zəhmət olun. Bugünkü gənclər sabahki Azərbaycanın ən öndə gələn insanları ola bilərlər və olacaqlar da və onların qarşısında bu yaşıl işığın yandırılması, onlara qol qanad verilməsi, onlara öz potensiallarını göstərmək, nümayiş etdirmək və təsdiq etmək imkanının yaradılması özü də böyük bir dövlət qayğısından xəbər verir, dövlət himayəsindən xəbər verir. Bu islahatlar da əslində bu atılan addımlar da daha doğrusu həmin bayaqdan bəri sadaladığımız islahatların bir tərkib hissəsidir, ayrılmaz bir parçasıdır. Çünki biz daha inkişaf etmiş, daha möhkəm, daha bütöv, daha güclü bir ölkə, daha güclü bir Azərbaycan istəyiriksə, mütləq kadr potensiallarımızı da güclü etməliyik. Məmurlarımız prezidentimiz kimi işləməyi bacarmalıdır. Prezidentimiz mən xalqın xidmətçisiyəm dediyi zaman bu deyim ki, mesajını boşuna vermir. Bunu hər bir məmurumuz öz həyat kredosuna çevirməyi bacarmalıdır. Öz imkanını, bacarığını, savadını, qabiliyyətini xalqının yolunda və istifadə etməlidir. Xalqının yolunda istifadə edərkən eyni zamanda həmin məmur dövlətinə xidmət etmiş olur. Prezidentinin silahdaşına çevrilir. Və əlbəttə ki, son zamanlarda gənclərə yaradılan bu şərait. Mən son zamanlarda əslində deməyim, baxın, daha bir neçə gündən sonra bələdiyyə seçkiləri keçiriləcək növbəti dəfə. Hələ bundan əvvəlki bələdiyyə seçkilərində, bundan 5 il əvvəl də bilirsiniz ki, bu tendensiya yarandı və bələdiyyə üzvləri içərisində, rəhbərləri içərisində gənclərin sayı birdən-birə həddindən artıq artdı, qadınların sayı artdı və bu seçki də, bu bələdiyyə seçkilərində də görünən odur ki, gənclərimizə böyük bir yer veriləcək, dəstək verilir öz potensialını göstərmək istəyən gənclərimizə. Eyni zamanda gənclərimizin rəhbər yerlərə, işlərə, icra orqanlarında, icra strukturlarında rəhbər vəzifələrə irəli çəkilməsinin özünün də arxasında yenə də Azərbaycanımızın gələcəyinə xidmət edən addımlar dayanır. Çünki bu islahatlardan biz görürük, seçilən kadrlardan görürük ki, bu kadrlar gənc yaşlarında artıq özlərini ispat etmiş olan, öz tərcümə halları ilə nümunə olan, öz işləri ilə, öz savadları ilə necə deyim, bir nümunə olan və özlərini ispat etmiş olan insanlardırlar və onların fəaliyyətləri də əlbəttə ki, həm xalqa xidmətdən xəbər verir, həm də eyni zamanda daha güclü, daha bütöv, daha işıqlı Azərbaycanın gələcəyindən xəbər verir. Təşəkkür edirik Rəla xanım gəldiyiniz üçün, studiyamızın qonaq olduğunuz üçün sizə minnətdarlığımızı bildiririk. Sağ olun, mən də sizə təşəkkür edirəm dəvət üçün. Sağ olun. Belə əziz tamaşaçılar, İki Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Milli Məclisin deputatı Jalə Əliyeva idi. Sağ olun, gələn görüşlərə dək.